Hözrəman, biz bir çox mövzuları müzakirə etmişik sizinlə, xüsusilə də Quran-Kərim kontekstindən. Siz təfsir sahəsi üzrə mütəxəssis olduğunuz üçün bu mövzularda kifayət qədər geniş təcrübəniz var və bugünkü verilişimizdəki bel mövzunun da peyğəmbərlərin ortaq xüsusiyyətləri mövzudu. Əlbəttə ki, peyğəmbərlərin ortaq xüsusiyyəti ilə bağlı Çox fikirlər var, əsərlər yazılıb, elmi araşdırmalar olub, ancaq Quran-Kərim kontekstindən baxanda ilk öncə Quran-Kərimdə peyğəmbər anlayışı və peyğəmbərlərin xüsusiyyətləri ilə bağlı hansı ayələr varmı, fikirlər var mı istəyərdim, burdan başlayaq. Quran-Kərimdə, deməli, peyğəmbərlərin birinci növbədə hamısının Allah tərəfindən göndərildiyi Bəli. və eyni mesajı təbliğ etdikləri bildirilir. Yəni həzrət Adəmdən tutmuş peyğəmbərimizə qədər bütün peyğəmbərlər eyni mesajın davamçılarıdılar. Bəli. Bu arada onu deyək ki, peyğəmbər sözü dilimizə fars dilindən keçibdir. Quran-Kərimdə bunun üçün rəsul ya da nəbi sözlərindən istifadə olunur. Qədim türkçədə yalvaç kəlməsi bunu əvəz eləyir. Ee, bizim dilimizə isə farsçadan keçib. Bəli. Nəbi və rəsul kəlmələri arasında müəyyən fərqlər var. Rəsul özüylə bərabər yeni bir kitab gətirəndir, yeni bir şəriət bəlim. gətirəndir. Nəbi isə özüylə bərabər kitab gətirməyən, amma daha əvvəlki peyğəmbərlərin risalətini təbliğ edən, onları bəlim. davam etdirən şəxslərdir. Sözünüzə görə bizim təhsil aldığımız dövrdə belə bir prinsip deyirdilər ki, hər rəsul nəbidir, amma hər nəbi rəsul deyil. Hər nəbi rəsuldür, <laughs> tamamilə bəlim. doğrudur. Bəlim. Peyğəmbərimiz haqqında hər ikisi istifadə olunur. Bəli. Və sadəcə peyğəmbərimiz deyil, bəzi başqa peyğəmbərlər haqqında da həm nəbi, həm resul kəlməsi istifadə olunur. Yəni onlar həm keçmiş peyğəmbərlərin mirasını yenidən dirçəldirlər, Tamamilə həm doğru, də gəli. buna əlavə olaraq yeni kitabla, yeni şəriətlə şəriət baxımından müəyyən bir yeniləmə aparırlar Allahın hə. əmrinə, buyruğuna uyğun olaraq. Təbii ki, peyğəmbərlər insan olma tərəfi və peyğəmbər olma tərəfi cəhətindən ələ alınır. Bəni, yəni peyğəmbərlə yəni, səhnə xüsusiyyətləri və peyğəmbər xüsusiyyətləri. Təbii ki, bizim peyğəmbərimiz Qurani-Kərimdə də dəfələrlə keçir, o bəşər peyğəmbərdir. Hətta müşriklər peyğəmbərimizin bir bəşər peyğəmbər olmasına təəccüblə yanaşırdılar. Yəni bu necə peyğəmbərdir ki, insanlar arasında gəzir, bizimlə çarşıda, bazarda dolaşır. Yəni real şəxs e, kimi onu görmək istəmlər. Real bir şəxs olaraq görmək istəmlər. Deyir ki, peyğəmbər gəldiyi zaman onun yanında gərək mələy yol idi. Yəni onu təqib edən mələklər ola idi. Yaxşı, da qeyri-adi möcüzələr. Möcüzəvi bir şey görmək istəyirdilər. Halbuki Allah insanlar üçün də nümunə ola bilmə e, imkanı baxımından bəşər peyğəmbər göndərməyi daha uyğun görür. Bəşər peyğəmbər. Həni Çünki insanlar onu ıı, praktiki həyatda izləyə bilsinlərdi. Görməldilər. Yəni bir insanın Allahın buyruqlarını necə yerinə yetirdiyini, həyatını necə tətbiq etdiyini görməlidilər. Əgər bir mələk göndərilsəydi peyğəmbər olaraq, insanlar bəlkə burada boyun qaçıra bilərdilər ki, bəli. o mələkdir. Bunların hamısının necə riayətidir. Dünyancarlıq xüsusiyyəti yoxdur. Amma biz bunları necə edə bilərik deyə buna da şüpheylə yanaşa bilərdilər. O baxımdan Allah peyğəmbərləri bəşər peyğəmbər olaraq göndərir. Yəni onların həm insan olaraq, bəşər olaraq xüsusiyyətləri var, həm də peyğəmbər olaraq xüsusiyyətləri bəli, var. Bəli. Bəşər olma xüsusiyyətləri bəzən bir-birindən fərqlənir. Onların yaradılışına görə, mizacına görə baxırsınız ki, peyğəmbərlərin bəzilərində fərqli xüsusiyyətlər var. Məsələn, ə, həzrət Musa bilirik ki, ə, biraz qəzəblü peyğəmbərdir. Ə, müəyyən qədər dilində ə, qüsur var əsəbləşdiyi zaman dilində qüsurlar meydana gəlir. Həzrətlər İbrahim mülayim bir peyğəmbərdir və s. Bəli. İnsan olma çeyfətləri bir-birindən fərqlənir. Amma peyğəmbər olmaları baxımından bütün peyğəmbərlərin ortaq 5 xüsusiyyəti var. Aha, elə əsas məqama gəldik. Quran-Kərim, Quran-Kərim ayələrindən yola çıxaraq İslam alimləri peyğəmbərlərdə olması vacib olan 5 xüsusiyyəti Bəli. ifadə eddilər ki, bunun eyni zamanda peyğəmbərimizə də aid olan bu 5 xüsusiyyətdir. Bəli. Bunlar nədir? Birinci xüsusiyyət sidq xüsusiyyəti, yəni sadiqlik. Bunlar ətrafında biraz daha geniş izah verərik. Əlbəttə. İkincisi əmanətdir. Üçüncüsü fətanətdir. Dördüncüsü ismətdir. Beşincisi təbliğdir. Bəli. Bu bütün peyğəmbərlərdə olmazsa olmaz xüsusiyyətlərdən. Bu beş xüsusiyyət. İndi istəyirsiniz köçərməyim, addım-addım bu xüsusiyyətləri izah eləyək e, tamaşaçılarımız üçün. Yəni sizin saydığınız xüsusiyyətlərin hər birinin altında mənimə elə gəlir ki, onların mənası, terminoloqiyası, e, dil baxımından və mahiyyəti yatır. E, belə bir davam eləyə bilərikmi hər birini ardıcıl? Çox yaxşı olar. Məncə bunların beşi üzərində lərhətə dursaq daha faydalı olar. Çünki bunların hər biri Məyyən bir insani keyfiyyəti tamamilə dolğun peyğəmbər keyfiyyətinə ortaya çıxarır. Bəli, buyurun mən. Birincisi dedi ki, sədaqətdir, sadiq olmaq. Bəli. Peyğəmbərlərin dilindən yalan sadır olmaz. Yəni peyğəmbər bir peyğəmbər olaraq əsla yalan danışmaz, əsla bir sözü əyərək fərqli formada deməz. Peyğəmbər doğru sözlüdür və onlar bu xüsusiyyətlər peyğəmbərliyə qədər də onların xüsusiyyətidir. Yəni peyğəmbərlik verildikdən sonra deyil də əvvəldən qazandığı əvvəldən mövcud olan xüsiyyətdir. Bu arada yeri gəlmiş ki, onu da deyək ki, peyğəmbərlik ə, çalışmaqla cəhd edərək və ya istəməklə olacaq şey deyil. Peyğəmbər, Peyğəmbərlərə Allah, Allah seçir bəli. və Allah seçdiyinə görə də onları o xüsiyyətdə, o xarakterdə yetişdirir. Bəli. Bu baxımdan peyğəmbərimiz eyni zamanda digər peyğəmbərlərin sidq, sadiqlik xüsiyyəti var. Onların dilindən yalan çıxmaz. Bəli. Və ə, məsələn ə məkkəlilərmişliklər peyğəmbərimizə onun gətirdiyi dinlə bağlı irad bildirdikdə adətən öz aralarında belə bir fikir var idi ki, bu peyğəmbər daha doğrusu peyğəmbər də demirdilər. Bəli. Məhəmməd illərdir bizim aramızdadır və biz onun indiyə qədər yalan danışdığını görmədik. Yəni əl-əmin deyirdilər peyğəmbərə. Əl-əmin başqa bir xüsusiyyətdir. Əmanətin xüsusiyyətidir. Bəli, etibarlılıq məsəl. Əmin nə deməkdir? Bir insanın əlindən və dilindən əmin olmaq. Yəni Bəli. məsələn, bizim hətta müsəlmanlarda belə bir peyğəmbərimizin hədisi də var. Müsəlman digər müsəlmanların əlindən və dilindən əlindən əmin olan və, və dilindən əmin olduğu şəxsdir. Yəni nə deməkdir bu? Məsələn, xalq arasında Bəli. bunu belə sadə bir misalla ifadə edə bilərik. Məsələn, yanlış bir əməl gördüyümüz zaman Bəli. və o, o əməl bir şəxsə istinad olunursa, hər kəsin ağlına bu gəlir. O adam bu əməli etməz. Bəli. Bu nədir? Hər kəsin onunla bağlı bir əminlik hissi və var. təfəkkürü Təsusatı var. Təəssüratı var. O, o adamın Bəli. dilindən yanlış bir söz çıxmaz. Bəli. O adamın davranışından Bəli. yanlış bir hərəkət çıxmaz. O baxımdan e, Məkkəli müşriklər hətta peyğəmbərliyə qədər e, Rəsulullahın sədəqəti və əminliyi barəsində qəti bir fikrə sahib idi. Bəli. Yəni bu barədə heç bir şübhə etmirdilər. Bu barədə qətiyən bir iradələri yox idi. Bəli. Hətta bilirsiniz, e, Kəbənin ə yenidən inşası mərhələsində Həcərül Əsvədin yerinə qoyulması. yerinə qoyulması səhnəsi var. Həcərül Əsvədə müqəddəslik ətv olunur. İslam mənbələrində həmin daşın cənnətdən gəlmə bir daş olduğu bildirilir və müqəddəsdir. Bu gün də Kəbə divarının bir küncündə o daş mühafizə olunur. Kəbə yenidən inşa olunarkən həmin Mən... daşı yerinə qoymaq üçün qəbilələr bir-biri ilə yarışa girirlər. Mübahisə yaranır. Bundan bir rəqabət çıxarırlar. Yəni Kim o daşı yerinə qoyacaq? Çünki kim o daşı yerinə qoyacaqsa ondan özünə bir fəzilət götürür. Üstünlük yarandırır. Üstünlük bəlim, götürəcək bəlim. ki, o daşı tamam, filan bəlim. qəbilə yerinə qoydu və nəticə itibarlə belə bir e, ixtilaf çıxır e, və bu ixtilafı həll etmək üçün e, bir nəfər adam axtarırlar. Yəni belə bir e, şərt üzrə razılaşırlar ki, ilk gələn insanın təklif etdiyi fikirlə razılaşacaqlar. Və o anda Həzrət Məhəmməd görünür. Və hər kəs orada bir rahatlığa qoşulur. Hər kəsin qəlbi rahat olur ki, Həzrət Peyğəmbər, Həzrət Məhəmməd yanlış qərar verməz. Bəli. Əmindir o. Kimsənin haqqını kimsəyə verməz. Ondan ancaq doğru qərar çıxar. Deyə hakimliyi ona verirlər. Bəlim. Yəni bu barədə, bu məsələnin həlli barəsində ona etibar edirlər. Həzrət Peyğəmbər belə bir təklif edilir. Bir süfrə sərilir. Həzrət Əsfət o daşın o süfrənin ortasına qoyulur və hər qəbilədən bir nümayəndə onun kənarından tutaraq o divarın yanına daşıyırlar və Həzrət Peyğəmbər öz üç qəbilə ilə, kənarda qalmır. Heç bir qəbilə kənarda qalmır. Beləliklə o daşın yerinə qoyulması barəsində Peyğəmbərin bu əmin davranışının ə, belə deyək, hər kəs nəticəsini görür və bundan hə. məmnun olur. 3-cü xüsusiyyət fətanətdir. Mən fətanət çox vacib xüsiyyətdir. Eyni zamanda bu xüsiyyətlərin hamısının olduğu kimi bu da müsəlmanlar üçün bir örnəkdir, nümunədir. Fətanət zəki olmaq deməkdir. Yəni, Ağıllı olmaq, olmaq, ağlı başında olmaq, gözü açıq olmaq. Yəni bir bir peyğəmbər belə də sadəlöv olmaz. Onu asanlıqla aldatmaq mümkün deyil. Bəli. Eyni zamanda bu insanlar üçün də bir Önənli nümunədir, bir nümunədir. müsəlmanlar üçün də nümunədir. Yəni Hər deyilən sözə müsəlman İnanmam. inanmaz. Öz ağlını işlətməlidir. Nəyə inandığını, nəyin arxasında getdiyini ölçməlidir, biçməlidir. Hər addımını fikirləşməəlidir və peyğəmbərlərdə də bu xüsusiyyət var. Bəli. Hətta sizin sözünüzə qüvvət Quran-Kərim qissələrində də görünür ki, peyğəmbərlərin e, belə deyək, sadəlöv hərəkətləri olmurdu. Yəni bir çox məsələlərdə onların ilə ortaq xüsusiyyəti onların ağıl sahibi olması idi. Yəni bu praktikada da görünür. Bə, tamamilə doğrudur. Məsələn, peyğəmbərlər peyğəmbərlər, xüsusilə bizim peyğəmbərimiz, əgər bir məsələdə qərar verəcəksə, nə edərdi? Aqlın yolu istişare etmək, məşvərət edərdi. Məşvərət edərdi ə yaxındakı insanları öz yaxın əsahabələrini yanına çağıraq bir məsələ barəsində istişare edərdi. Əgər o dünyəvi məsələdirsə, məsəl üçün bir inşaat varsa, bir yerə səfər varsa, bu kimi məsələlərdə istişare edərdi. Və ağıllı olmaq, göz açıq olmaq, zəki olmaq. Bu peyğəmbərlərimizin də başca bütün peyğəmbərlərin peyəmbərlər. də ortaq xüsusiyyətlərindəndir. Yəni dediyim kimi asanlıqla aldadılan, sadəlof olan, hər deyilənə inanan bir peyğəmbər ə e, imici Qurani-Kərim-in e, təbliğ etdiyi çərçivədə yoxdur, yoxdur biz görə bilmirik. Tamamilə doğrudur. Peyğəmbərlərin bir-bir digər xüsusiyyəti ismətdir. İsmət. Allah peyğəmbərlərə e, doğruları təbliğ etməyi bildirir. Ancaq bunu edərkən ən təsirli metod e, əvvəlcə insanların özünün buna əməl etməsidir. Nümunəvilik. Nümunəv olmaq. Allah peyğəmbərləri seçilərkən, yəni uşaqlığından Bəlim. etibarən onları seçir və günahdan qoruyur. Bəli. Hz. Peyğəmbər daxil digər peyğəmbərlərin həyatlarında qəsdən elədikləri hər hansı bir yanlış hərəkət, günah hərəkət yoxdur. Allah onları bu xüsusiyyətləri baxımından qormuşdur. Eee, çünki dini təbliğ edən insanların özlərinin yanışa düşməsi, din Bəlim. barəsində bir məsələnin ə qadağan olduğunu bildirdikdən sonra o əməli etməsi təbii ki insanlarda da fərqli bir ə, fikir yaradar və bu nə ilə nəticələnər peyğəmbərin öz risalətini tədələməsi ilə çatdırmamasına gətirib çıxara bilər. Haqqını verməməsi məsələn. Tamamilə doğrudur. Çünki peyğəmbərlər birinci növbədə öz davranışları ilə nümunə olurlar. Quran-Kərim də bizə peyğəmbərlərin xüsusilə Hz. Məhəmmədin nümunə olduğunu göstərir. Laqad kana lakum fi rasulillahi usvatun hasena. Sizin yani. üçün həzrət peyğəmbərdə gözəl bir nümunə var. Başqa bir ayədə peyğəmbər sizə nə verdisə onu götürün, sizi nədən uzaqlaşdırdısa siz də ondan uzaqlaşın deyir. 5-ci xüsusiyyəti də danışaq. Bu 4 xüsusiyyət peyğəmbər olana qədər e, mövcud, olan. mövcud olan xüsusiyyətlərdir. 5-ci xüsusiyyət təbliğ xüsusiyyətidir. Yəni hər peyğəmbər Təbii ki, Allahdan aldığı əmrləri, göstərişləri, buyruqları insanlara çatdırmaldılar. Və əksisi, əksiksiz çatdırmadılar. Hər hansı bir peyğəmbər aldığı vəhyi gizləyə bilməz. Öz lehinə də olsa, əleyhinə də olsa, peyğəmbər onu mütləq bəyan etməlidir. Çünki Bəl. onun üzərinə düşən təbliğ vəzifəsidir. Quran-Kərimdə də bunun nümunələrini görürük ki, məsələn, bəzi ayələr var peyğəmbərimizə e, bunlar itab ailələri deyilir. Bəzi davranışlarından dolayı peyğəmbərə e, Allahın bir xatırlatması. Xəbərdarlığı. xəbərdarlığı. Məsələn, Abəs surəsinin əvvəlində bilirsiniz e, məşhur hadisədir. E, Peyğəmbər başqa bir gözü görməyən birsəbəb başqa bir heyətlə e, söhbət edərkən kənardan gəlmiş bir heyətlə e, müzakirə apararkən e, gözü görməyən bir insan Peygəmbər çölə çağırır. Və ondan hər hansı bir məsələdə fikrini soruşmaq istəyir, Allahın hökmünü soruşmaq istəyir. Peygəmbər o anda ona cavab vermir və bir baxma üzünü turşudur. Yəni çünki o bir tərəfdə bir başqa bir qəbilənin, başqa bir dinin mənsublarının nümayəndələri var, onların hidayəti tapması, bəli. o qovumların da böyük əksəriyyətinin hidayət tapmasına gətirib çıxara bilər. Bəli, Amma bəli. burada bir nəfərin bir sualıdır. Peyğəmbər bunları özü özlüyündə ölçərək hal-hazırda vacib olanın heyətlə görüşmək olduğuna qərar verir. Yəni belə edir. bir qənaətə gəlir. Belə bir qənaətə gəlir. Allah ona bir xəbərdarlıq edir ki, kimin hidayətə gələcəyini sən bilə bilməzsən. Dolayısə sən təbliğini axıra qədər çatdır, onlara çatdır. Bu kimi xəbərdarlıq ailələrini belə Bu, onunla bağlı ə, göstərməm sözünüzə güvən. Digər peyğəmbərlərdə də bəzi xəbərdarlıqlar və s. var. Quran-Kərim ayələrindən baxanda görürük elə. elə müxtəlif mi? yerlərdə görürük. Bəli, bəli peyğəmbərlərin dediyimiz kimi peyğəmbərin bir bəşər olma xüsiyyəti var, bir də e, peyğəmbər olma xüsiyyəti var. Peyğəmbər olma xüsiyyəti baxımından onlardan bir yanlış hərəkət çıxmaz. Bəli. Yəni Allahın Allahdan aldıklarını doğru bir şəkildə çatdırarlar amma insan olmaları baxımından bəzən görürsüz ki Gündəli gündəlik ictimai işlərdə davranışlarında buna bənzər şeylər ola bilər. Bunları biz günah kateqoriyasında dəyərləndirmirik. Ə, sadəcə insan olaraq o anda belə bir qərar verilir və o şəkildə davranılır. Peyğəmbərimizin həyatından da bunu nümunələrini görürük. Quran-Kərimdə də bunun nümunələri var. Məsələn, münafıqlara icazə verməsi kimi bir ayə var. Ə, daha sonra Quran-Kərimdə bildirilir ki, sən onlara niyə icazə verdin? Keşki onlara icazə verməzdin. Gəlirlər savaştan geri qalmaq üçün peyğəmbərdən icazə istədilər. Peyğəmbər də zətn onların münafıq olduqlarını belə deyək, cəmiyyət daxilində təfriqə yaratmaq istədiklərini bilərək onları bir müddət kənarda tutmaq üçün belə bir qərar Bəli. verir. Dolayısıyla təbliğ vəzifəsindən danışdıq Allah Rəsulunun və digər bütün peyğəmbərlərin Allahdan onlara göndərilən bütün həqiqətləri nöqsansız və əskiki siz bir şəkildə insanlara çatdırmasından söhbət Bəli. gedir. Ki bu 5 xüsiyyət Buna bütün göstər. peyğəmbərlərdə mövcud olan xüsusiyyətlər. Göstərməyim çox təşəkkür eləyirəm. Əslində elə verilişimizin tam ə, mahiyyəti bax bu idi. Yəni peyğəmbərlərin Qurana görə xüsusiyyətləri, ortaq cəhətləri və bu beş xüsusiyyəti izah etməklə əslində bu ortaq xüsusiyyətləri tam aydın şəkildə izah elədik. Mən istəyərdim bir məsələyə də toxunaq. Peyğəmbərlərin Quran-Kəriməyə görə olan bax bu xüsusiyyətləri bir növ peyğəmbərlik və ictimai xüsusiyyətlər olmaqla yanaşır. Bəzi təhlili proseslər nəticəsində yaxud da insanın təfəkkürünün nəticəsində Gənəltə gəldik, xüsusiyyətlər də var ki, bunlar şəxsən bir ilahiyatçı kimi siz də, mən də oxuyarkən görürük ki, məsələn, e, peyğəmbərlərin səbirli olması, e, peyğəmbərlərin Allahın e, onların qarşısına çıxardığı sınaqlar qarşısında möhkəmliyi, mətanətli duruşları, e, o cümlədən e, peyğəmbərlərin ma də məsələlərdə o qədər də çox maddiyata meylli olmaması, onların daha çox insanların mənəvi aləminə bağlı olması ilə yanaşı dünyəvi ortaq cəhətləri haqqında da bir neçə kəlmə deyə bilərsizmi? Də, tamamilə doğru buyurursuz. Peygəmbərlik ağır bir missiyadır. Bəli. Bu gündən sabaha olacaq bir şey deyil. Bəli. Yəni kitab göndərdik, bir də peyğəmbər göndərdik, bu gün təbliğ elədi vəsalam belə deyil. Peyğəmbərlik Hz. Peyğəmbərin həyatından bilirik, eyni zamanda digər peyğəmbərlərin həyatından bilirik. Ə, uzun müddət ərzində bu ağır ə, yükü daşımaq məcburiyyətindədir. Yəni bir gün deyil, 5 gün deyil, 1 ay deyil, illərlə, 10 illərlə bu ağır yükü daşıyırlar və bu ağır yükü daşıya bilmək üçün həqiqətən dediyiniz keyfiyyətlərə sahib olmaları lazımdır. 1. səbir. Bəli. Allah kimin nə zaman hidayətə gələcəyini sən bilməzsən deyir. Dolayısı da sənin işin sadəcə təbliğ etməkdir. Sən səbirlə üzərinə düşən vəzifəni yerinə yetirdir. Digər tərəfdən mətanət, dözüm. Məsələn, bəzən sual olunur ki, tələbələrdən gəlir, digər insanlardan gəlir Bəni. bu sual. Niyə qadın peyğəmbər yoxdur? Peyğəmbərlər niyə məs kişilərdən seçilibdi? Tarixə baxdığımız zaman, cəmiyyət içərisindəki vəziyyətlərə, cəmiyyətlərin sosial quruluşlarına baxdığımız zaman görürük ki, Bu peyğəmbərliyin ağır bir yük olmasından dolayı bunu daşıya biləcək gücdə olması lazımdır peyğəmbərin. Bəlim. Yəni Allah peyğəmbər göndərərkən təqiblərə məruz qalmaqları var idi və s. Bəlim. Tamamilə doğrudur. Allah peyğəmbər göndərərkən öz missiyasının yerinə yetməsini arzu edir. Bəli. Yəni bu missiyə yerinə yetsin. Yəni bir qadının və ya kişinin diri ilə çatması əhəmiyyətli deyil. Əhəmiyyətli olan bu missiyə axira çatсын. Bu missiyə yerinə yetsin. O baxımdan kişilərin bu axımdan daha dözümlü ola biləcəyi, çətinlikləri sinə gələcəyi aydın olur. Məsələn, eee, Taifdə peyğəmbərimizin başına gələnləri ə, bilirik, nə çətin günlər yaşadı, nə ağır günlər yaşadı. Eyni zamanda digər peyğəmbərlərin həzrət Musa'nın məsələn öz qövmnü Misirdən çıxarıb ə və dolunmuş torpaqlara çatdırması bu ağır bir yükdür, ağır Bəni. bir məsuliyyətdir. Bir ümmətin Fironun məsuliyyətini təqib edir. Fironun ordusu ilə qarşıqarşıydı. Eyni zamanda Həzrəti İsa'nı burada misal verə bilərik. Bəni. Yəni bir tərəfdən o köhnələşmiş, e, belə deyək, yahudilər çərisindəki o yahudi din xadimləri var idi ki, yəni Həzrət peyğəmbəri təbliğini qəbul etməyən, onu yalançı peyğəmbər adlandıran E, eyni zamanda biraz da sosial status çərsinə bir zümrə yaratmış bir qruplar var idi ki, Bəyin. onlar ona qarşı çıxırdılar. Eyni zamanda e, Bizans hökmədarları bir baxım onu inkişafına, dininin yayılmasına maneçilik törədilər. Bu kimi çətinliklərin öhdəsindən gələ bilmək üçün təbii ki, dözüm lazımdır, səbir lazımdır və mətanətlə bu missiyanı davam etdirmək lazımdır. Başqa bir məqam, e, məsələn peyğəmbərlərin qəti yəni dünya malına təvəssül etməməsi. Məkkə dövrünün əvvəllərində peyğəmbərimizin yanına gəlirlər və ona Məkkədə etibar, məqam, vəzifə, şey mal, mülk, hər şey təklif edirlər. Dünyada o gün insanların sahib olacağı bütün nemətləri təklif edirlər və peyğəmbərimizin cavabı eyni zamanda digər peyğəmbərlərin də daşıdığı ortaq xüsusiyyətdən xəbər verir. Bir əlmə günəşi Obrelma ay qoysanız mən eee öz təbliğimdən Allahın göstərdiyi doğru yoldan ayrılan deyiləm Əli. deyir. Bu da nəyi göstərir? Haqqa bağlılıq, ə, risalətə bağlılıq, vəzifəyə bağlılıq. Qısaca bunu bir daha qeyd etmək istəyirəm ki, peyğəmbərlərə aid olan bu xüsusiyyətlər ümmlikdə müsəlmanlar üçün də bir nümunədir. Dəyərlı fikirlərinizə görə minnətdaram. Çox sağ olun. İnşallah növbəti proqramlarda da inşallah görüşərik. Təşəkkür edirəm. Sağ edə olun.